heç kimə yalnız qalmamaq arzusu ilə gəlin mahnıya qulaq asaq. Bağışla sevgilim, bağışla məni. Mən sənin qədrini bilə bilmədim. Mənim günahımdır o yaş budanla. Bağışla gözyaşım, silə bilmədim. Mənim məhəbbətim nəvi sənə. Hicrandan savayı, qəmdən savayı. Qayıdı dünyaya, gəlsəydim yenə. Mən kimi sevərdim, səndən savayı. Mənim məhəbbətim nə verdi sənə? Hicrandan savayı, qəmdən savayı. Qayıdı dünyaya, gəlsəydim yenə. Mən kimi sevərdim, səndən savayı. Sən soldun həsrət bəni, heylə çəkləcək. Mənsə bu həzanı duya bilmədim. Gəlsəydim yenə, mən kimi sevərdim, səndən savayı. Mənim məhəbbətim nə verdi sənə? Hicrandan savayı, qəmdən savayı. Qayıdı dünyaya, gəlsəydim yenə, mən kimi sevərdim səndən savayı. Sən mənim bəxtimə bir qızıl çiçək. Mən sənin ətrini heylə şəkləcək, mənsə bu xəzamı duya bilmək.
sebebim. Sen soldun hasretten, heyle çekme çek. Bense bu hesabı duyabilmedim. Teşekkür ederik. Düşünürüm ki okuduğunuz bu mahnı bütün tenha kalanlara, özünü atılmış hesap edenlere bir tövbe oldu. Artık verilişimizin sonuna yakınlaştık, hürmetli tamaşaçılar. Elbette ki ideal münasibetler yoktur. Lakin bununla beraber bütün münasibetleri yaxşılaştırmak için rezervler var ve bugünkü verilişimizde biz bu haqda söhbət etdik. Biz verilişimizin iştirakçıları naturaca optimistik. Lakin biz onu demirik ki, bugünkü verilişimizden sonra bütün ailelerin emosional problemleri həll olunacak. Lakin məqsədimiz onu deməkdir ki, qızışmış etirazları söndürmək, azaltmaq mümkündür və müəyyən problemleri daha yüngül, daha müdrik həll etmək olar. Bununla da aileler talihler verilişinin növbəti sayı sona çatdı. Yeni mövzularla yeni verilişlerde görüşene dek.